Ə, salam. Ha, bu videoda biz Teams-də hər bir sinif üçün telefondan tapşırıq necə verə bilərik, buna baxacağıq. Teams-ə girərik. Teams-də hansı siniflərə dərs dediyimizi bilirsiniz. Aşağıdan soldan 3-cü ekiplərdir. Burdan hansı sinifə dərs vermək istəyirsiniz, ev tapşırığı vermək istəyirsinizsə, onu seçirsiniz olsun 4-cü sinif. 4-cü sinifdə əvvəlcədən verilən tapşırıq varsa, assignments bu ekranda gördüyünüz kimi yazılacaq. Yox, yoxdusa, ilk tapşırıq verəcəyinizsə də yuxarıda göndərilən göndərilər, dosyalar və digər olanı yuxarıda sağ tərəfdəki düyməyə basırıq. Burdan atamaları seçirik. Atomlar eyni zamanda verdiyiniz indiyənə qədər verdiyiniz tapşırıqları göstərir. Burdan oluştur düyməsini seçərik. Burada 2, hətta 3 dənə seçənəyimiz var. Mövcud ödəvdən o deməkdir, yəni əvvəlcədən sizin varsa da, əgər hazırlanmış ödəviniz, tapşırığınız, onu verə bilərsiniz. Təkrarlayın verə bilərsiniz. Yeni testə sonra baxacağıq. İndi əvvəlcə istəyirəm yeni ödəvlə başlayaq. Yeni ödəv o deməkdir ki, ə, sadəcə siz tapşırıq kimi verə bilərsiniz. Test yox, amma tapşırıq. Deməli, başlıq yazırıq. Hmm, olsun. Məsələn, qarışıq ədədlərin ədəd ədədlərin toplanması. Yəni siz hansı dərsləsiniz, onu yazırsınız və səhifəsini yazırsınız, səhifə. Məsələn, 201 çalışma nömrə. Çalışmada yaza bilərik, çalışma nömrə olsun 2, 3 və 4. Yəni Yönə... Yönərcələri girin, yəni burada açıqlama verəsiniz ki, nəğarmaldılar. Və yeni dərsi oxumaq, dərsi oxuyun, belə açıq da yaza bilərsiniz ki, oxuyun. Oxuyun. Verilən çalışmaları yerinə yetirin, həll edin. Verilən çalışmaları həll edin. Bundan əlavə kategori əçlədən siz istənilən ə, bir şəkilmi, yəni kategori əçlədən də yox, daha doğrusu qaynaq əçlədən. Qaynaq əçlədən siz istədiyiniz ə, bu cihazdan qarşıyüüzlüyünlə telefonunuzda olan hər hansı bir tapşırığı yükləyə bilərsiniz. Ə, sonra yeni dosyalardan, əgər seçisinizsə, Word göndərə bilərsiniz ki, Word-ün içində məsələ tapşırıq verərsiniz, başqa fənlərə aid olanda Əncəsinə məsələn inşə yazmaq verirsiniz. O inşəni boş Word göndərirsiniz uşağa və o onun içində, Word-un içində yazıb geri göndərir. Adı olacaq inşə, məsələ, inşə. Əkləyə basırıq. Bizim Word-umuz yükləndi. Yəni uşaqlar uşaqlar bu worddə yeni şey hazırlayıb yazıb geri göndərə bilərlər. Ancaq siz wordü yüklədildikdən sonra, daha doğrusu burə yüklənib ondan sonra göndərirsiniz. Hələ eləcə yüklənib. Wordü yüklədikdən sonra burdakı üst düyməyə mütləq basın. Gördüyünüz kimi burada İsələ də bilərsiniz bu Word-ü. Tələbələr düzənləyəməz, yazır. Tələbə kəndi kopyasını düzənlər. Siz bu birinciyi seçməlisiniz ki, həmin Word-də şuah işləyə bilsin və həmin Word-də hazırladığı tapşırığı geri sizə göndərsin. Yəni bir də başqa Word açsın, başqa Word-də işləsin, onu göndərməsin. Elə siz hansı Word-ü göndərirsiniz inşadından, həmin Word-ü açsın, orada inşa ə, yazsın inşasını, bu geri sizə göndərsin. Ona görə birinciyi seçirik. Yəni uşaqlar da işləyə biləcəkdi bu Word-də açanda. E, puanı seçirsiniz ki, məsələ neçə ballıq olsun? Bizim həm inşamız var, həm çalışmamız var. E, yüksək puanlıq olsun. E, olsun 100 puan. Bu sistemlə əlaqədardı. Yəni əsasən 10 verilir riyaziyyatda, indi inşada, azadda müəllimlər nə təqyim etləyir, başqa fənlərdə özünüzdən asılıdır. Deməli, bütün öyrənciləri seçirik. Bütün öyrənciləri niyə seçirik? Yəni e, çünki bütün sinifin, yəni sinfdəki bütün uşaqlara getsin istəyirik. Əgər istəmirsinizsə, buraya basdıqdan sonra e, yəni bütün öyrəncilər istəmirsənsə, hansılara getməyin istəyirsinizsə, gərək uşaqların e-maillərini bir-bir yazasınız ki, 3 dənə uşağa ayrıca göndərmək istəyinsinizsə, o 3-ünü də yazırsınız, göndərirsiniz. Amma bu vəziyyətdə olanda e, bütün hamısına gedir. Burda son tarix, yəni hansı vaxta qədər ə, bu tapşırığınızı yerinə yetirməlidilər. Siz gələn dərsə qədər qoyun vaxtını. Məsələn, bu ayın 19-dəsə dərs keçilsiniz, bir də 22-cisidirsə dərs, əgər yazırsınız 22-sinə qədər göndərsinlər. Saat həmişə də bu ə, belə qalsın, çünki ə, elə səbaha sayılan saat 23:59-dan sonra səbaha sayılır. Yəni bundan əlavə ə, gördüyünüz kimi burda heç nə yoxdur. Elç olaraq başdıq giririk. Sonra yeni dərs ə, açıqlama yazırsınız ki, nə qarmaldılar o tapşırığı həll edindəndən sonra məsəl əlavə eləyin, çünki bizim inşamız da var. Əgər incə istərsədsə də məsələn, ə, mənim mənim ailə mövzusunda mövzusunda inşanı göndərdiyim vərdə yazıb gündə rəng. Belə yan yəni, əgər aşağı sinifçisə də belə açıq yazmalısınız ki, uşaqlar başa düşsün ki, nə eləməlidirlər. Yəni riyaziyyat dərsi dissə də dərsin başlığını səhifəsini çalışmasını yazırsınız ki, bu çalışmaları yerinə yetir. Yox başqa fənnisə də riyaziyyat, riyaziyyatdan başqa ingilisdir, ə, nə bilim gürcüdür, təbiətdir. Belə fənlərdə ən inşadır. Yəni sadəcə bir tema internetdən axtar, axtarın da deyə bilərsiniz uşaqlara, başlığı verib. Deməli, ə, artıq bizim ödəvimiz bitdi bu qədər. Yenə deyirəm, burdan basıb basandan sonra siz bayaq biz girdik, yeni dosya açdıq. Burdan Word seçdik. Birinci Word-ü seçdik. Siz PowerPoint varsa əgər telefonunuzda PowerPoint seçə bilərsiniz. Exceldə işləməyə yaşlı siniflər o qədər də bilmirəm, yuxarı siniflərdə Exceldə də işləməyi tələb eləyə bilərsiniz. Və bu cihazdan qarşı yüklük seçəndə isə telefonumuzdan hər hansı bir şey yükləyə bilərsiniz. Telefonumuzdan hər hansı bir şey yükləyək, bir misal yükləyək, məsələ telefonumuzda olan bu misalı yükləyək. Və əgər siz tapşırığı can əlavə elədin isə də siz o tapşırığı Yazmalısınız ki, şəkildəki, şəkildəki misalı həll edin. Edin. Bu bu şəkildə. Yəni siz bütün açıqlamasını bu hissəyə yazırsınız ki, bütün dərsə aid, tapşırığa aid açıqlamalar burada yazırsınız. Bu sadəcə yeni ödəf seçiv göndərəndə bu formada ə, tərtib edirik yeni tapşırığımızı və göndəririk ə göndərmə ata düyməsindən basırıq və artıq bizim mən yuxarıda tapşırıq gördüyünüz kimi birinci tapşırıqım idi. Bu da bu siniflə ikinci tapşırıq oldu və bildirim gəldi gördüyünüz kimi assignments-dan sizə bildirim gəlir. Yəni bu bildirim həmin dəqiqə gəlməyə də bilər, amma gördüyünüz kimi indi tez gəldi. Və Gördüyünüz kimi 4-cü sinifdə artıq cənnəl hissəsi ə, tox rəngdə oldu və bir dənə bildirimimiz var. Sütə basıb giririk və görürük ki, qarışıq ədədlərin toplanması yerinə yopmanması yazmışıq. Ola bilər ə, toplanması. Yəni yazanda siz fikir verin ki, səhv yazmayasınız. Ə, burdan da uşaqlar tapşırığı göndərmək üçün view asignment-ə girəcəklər. Yəni sizdə indi uşaqların hansılar olduğunu göstərirsinizsiz nəçə uşaq var, hansılar sizə tapşırığı yolluyub üstünə basanda. Həm uşaqlarım sizin buraya gəlib üstə basanda uşaqlar da o tapşırıqlar açılacaq. Tapşırıqlar nə göndərdik? Şəkil göndərdik ə, və Word dokumenti göndərdik. Dediyim şeyi Word-ün içinə yazsınlar və geri göndərsinlər. Şəkildəki misal həll eləsinlər və səhifəsini yazdıqçı şeydən ə, kitablarından həmin səhifədəki çalışmaları yazsınlar, həll eləsinlər və göndərsinlər. Bu ümumi tapşırığa aiddir. İndi isə gəlin digər bölməsinə yenə girərik, atamalar hissəsinə girərik. Atamalar hissəsində yenə oluştur düyməsinə basırıq, eyni qayda ilə bu dəfə yeni test hissəsini seçərik. Əgər sadəcə test tapşırığı vermək istəyiriksə, yeni testi seçərik. Yeni test e, Forms deyə proqram var, Formsdan yazılır. Əgər Forms proqramında əvvəlcədən testiniz varsa, mən var gördüyünüz kimi test var, e, buna əlavə 2 dənə yenə var, nədir bunlar bilmirəm. Əsas testin məsələ əvvəlcədən var. Əvvəlcədən olan testinizin üstə basırsınız və göndərirsiniz. Yox əgər əvvəlcədən yoxdusa, yeni form sağ tərəfdə gördüyünüz düyməyə basırıq, yeni form yeni Forms e, ə, əmələ gətirəcəksiniz siz. İlk dəfə göndərirsinizsə də test tapşırığını, bundan ötrü kullanmaya başla. Microsoft Forms-u kullanmaya başlayırıq. Və sizdən tələb eləyir e-mailinizi. E-mailinizi yazırsınız. Əgər yadınızdan çıxıbsa da, bunu bir yerə qeyd eləməli idiniz ki, çıxmasın. Ə hə. Nə də bu məktəbdə əsasən olur, yəni. Əgər yadınızdan çıxıbsa, tələb eləyə bilərsiniz ki, yenidən göndərsinlər. Deməli, Hə, burada siz parolunuzu girirsiniz. Mən barmaq izindən qeyd olunmuşam, ona görə barmağınızla girirəm. Parolunuzu yazırsınız. Əvvəlcə e-mail-i yazırıq, sonra parolunuzu yazırıq ə o yəni timsah hansı e-mail ilə, hansı parolla girirsiniz, həmən şeylər bir də eləyirik. Bu gətir, bunu əgər istəyirsinizsə ki, hər dəfəsində belə yazmayasınız, ə, yəni özü yadında saxlasın, ə, proqramın evet basırsınız. İstəmirsinizsə də da hayır basırsınız. Bundan sonra form açılır. Form açılanda sizin əvvəlcədən ə, yaranmış formlarınız burada görünür. Sizdə olmadığına görə görünməyəcək. Yeni test hissəsini seçirsiniz, yeni test. E, Atsız test, nəyə görə atsızdı? Çünki adlandırmamışıq. Ad yazırsınız testə. E, test 1 yazaq. Aha, test 1. Açıklama hissəsinə də testimiz nə haqqındad onu yazaq. Məsəl üçün natural ədədlər olsun. Testimiz natural ədədlər haqqında test göndəririk. Eyniylə bax yeni testimizin ə, altının büründə şəkil işarəsi var. Oraya basıb siz istəsəniz şəkil yükləyə bilərsiniz. Yəni ə, test riyaziyata aitsə də riyaziyata aid bir şəkil telefonunuzda varsa yükləyə bilərsiniz. İnternetdən endirə bilərsiniz, OneDrive-da varsa OneDrive-dan yükləyə bilərsiniz. Ə, yəni mən elə də lazımlı bir şey Çim görmürəm. Əgər lazımsa da, gördüyünüz kimi telefondan da yükləmək olur. Yəni başlıq sadəcə test olaraq yazım. Çəkil lazım gəlmir elə də. Çox. Sonra yeni əklə basarıq. İndi bu başlıqdır. O da açıqlaması idi. İndi biz testlərə keçirik. Testlərdə iki variantda test hazırlaya bilərik. Bir test variantlı forması olsun. Məsələn, ABC normal test kimi. Bir də açıq sual formasında olsun. Məsələn, birinci açıq sual formasında yazaq. Açıq sual formasında olan ikincidir. Seçdik. Soru hissəsinə yazırıq adınız və soyadınız. Soyadınız. Bunu ilk olaraq adınız və soyadınız yazın ki, uşaqlar öz familiyalarını yazsınlar, hər ehtimala qarşı. Əgər görünməsə ki, hansı uşaq göndərib sizə bu testi. Burdan siz artıq bilə bilərsiniz. Ad soyad hissəsinə puan vermək lazım gəlmir, çünki ad-familiyaları yazacaqlar. Hər testdən sonra bu gərəkli düyməsini aktivləşdirin. Ona deməkdir, yəni o düymə aktivləşdirəndə sualın yanına ulduz şəkli gəlir. Ulduz da o deməkdir ki, bu sual vacibdir. Yəni uşaq ad-familiyasını yazmamış, bu testin o bir variantlarını yazıb göndərsə dəyəcək ki, sən məsəl sualın birini qoyursan, uşağa bildirim gedəcək. Deməli, keçirəm yeni testlərə. İndi başlayaq, daha yeni test formasında yazaq. Olsun ilk sualımız natural ədədi göstərin. Ə natural ədədi göstərin, nətər natural ədədi göstərinlər? Ən kiçik, ən kiçik natural ədədi göstərin. Ə, belə yazırsınız. Burada çi yazırıq? 8 yazırıq. Sonra, yəni variantlar yazdıqdan sonra, variantlar yazdıqdan sonra yen seçənəyə basırıq yenə bizim seçənəyimiz əklənir. Yəni A, B bir də C variantı olsun. Neçidən isəsəniz variant eləyə bilərsiniz. Bu da 31. Aha. Deməli, e, bizə yazandan sonra doğru variantı nişanlamalıyıq. Yəni hansı variant doğrudur? E, doğru variantı nişanlamaq üçün e, gördüyünüz kimi burdan nişanladıq. Yəni bizə göstərir ki, artıq bizim doğru variantımız ə üçüncü variantdır. Bu işarə əsasən bu ə, çöp qutusu bərində komment işarəsi və ondan sonra gəlir. Çox şeylərdə, proqramlarda ondan sonra gəlir. Yəni ordan basın. Məndə indi aşağıda gördüyünə görə aşağıdan basıram. Ə, yəqin bu formatdan asılıdır. Deməli, indi üçüncü variantımız doğru variant idi. Nişanladıq. Niyə bilmirəm Gördüyünüz kimi, mən doğru variant olaraq ə, bunu nişanladım, ona görə də onu götürdüm. İndi keçərək indi keçirik. Ə, indi keçirik. Ə, biz istəsək 4-cü variantı da əlavə eləyə bilərik, olsun bu da. Aha, 6. Deməli, artıq bizim testimiz hazırdır. Ən kiçik natural ədədi göstərin testdə 2 8 1 6 və doğru cavabımızı da göstərmişi. Gördüyünüz kimi qavalında yaşıl pütuska deyilən ə, oxa oxşar işarə var. O deməkdir ki, artıq doğru variantı nişanlamışdıq. Doğru variantı mütləq nişanlamalısınız. Əgər nişanlamasanız, onda uşaqlar doğru variantları nişanlayanda həmin dəqiqə puanlarını anlaya bilməyəcəklər. Doğru variantı siz ə, proqrama göstərəndə, sonra proqram özü yoxlaya bilər uşağın cavablarını və özü ə, qiymətini deyir uşağa neçə aldı bu testdən. Deməli, testin də hər ə, birinə ayrı-ayrı bal vermək lazımdır. Bu olsun 2 ballıq. Cərəcəli aktivləşdirmişik gördüyünüz kimi. Birdən çox cavab elə də lazım gəlmir. Əgər məsələ siz ə, elə bir test hazırlasanız ki, onun 2 cavabı olsun, A ilə C məsələ doğru cavablar olsun, onda birdən çox yantı nişanlamasınız və o cavabın içində doğru cavab kimi göstərməlisiniz. Keçərək yeni Əslində yenə əkledən də gənə test formasında hazırlayaq. Bu dəfə bu dəfə nə olsun sualımız? Məsələn 2 aha vurax 5 bərabər. Aha, 2 vurax 5 misal kimi yazaq. Cavablarda da yazaq 15. Hmm, baş seçənəyək. Yenə bu dəfə də 4 cavablı, 4 variantlı olsun. Eynimə birini də əkliyirik seçənək. Bu da olsun 5. A, doğru variant, doğru cavabımızı, doğru cavabımızı mütləq göstəririk. Doğru cavab artıq göstərildi. Deməli bu bizim doğru cavabımızdır. 2 dəfə 5-in 10. İndi keçirik ə, yeni hə, puanımız da gördüyünüz kimi özü 2 verdi əvvəlkinə uyğun olaraq. İstəsəniz siz bu puanı dəyişə bilərsiniz. Amma 2 qalsın. Deməli, günəcərlik aktivdir, yəni ulduzludur, bunu buraxa bilməyəcək. Şox mütləq buna cavab verməmiş. O birsinə keçəcək. O birsinə keçəcək də, yəni göndərə bilməyəcək. Bunun hamısının cavabını yazmamış. Deməli, birini də yenə əkləyirik. Ə, bu dəfə açıq sual ə əkliyirik. Açıq sualda belə bir şey yazıq. Ə misalın Ə misalın məsələn ə 3-cü 3-cü boş xanasının xanasını doldurun. Bu formada yazıb, büründə şəkil işarəsi var görürsünüz. O şəklinə basıb rəsm əklədən OneDrive-dan ə, ya da ə, internetdən, bura yazanda internetdən çıxır ə, və yaxud da telefonumuzdan əkləyə bilərik rəsm. Deməli, Deməli biz burdan əkləyirik, hansı rəsm əkləyirik? Aha bizim sualımız. Yəni siz şəkil formasında gördüyünüz kimi şəkli ora saldı. 3-cü xanını soruşuruq. E, bir az düzgün qurmadıq cümləyi, amma olsun, 3-cü xana olsun, neçə olsun məsələ. 4 olsun və ya nə bilim, nəsə. Açıq sual olduğuna görə uşağın özü e, cavab verməlidir. Yəni bu yalnız girin hissəsini boş qoyuruq. Siz əgər ora bir e, cavab yazsanız, uşağın cavabı ondan üstünə düşməsə onu düzgün qiymətləndirməyəcək. Ona görə ə, yanı təklik hissəsindən cavab əkləmirsiniz. Yox, əgər siz özünüz bilirsiniz ki, bunun cavabı mütləq 6-dır, yəni nə isədir 5-dir, məsələn. Onda yazın yanı təklidən yazaq 5. Hı -hı. Bu da gənə 2 puanlıq olsun, gərəklidir, gərəklidir olsun, gənə belə. Yəni məncə artıq ə, fayət qədər düzgün formada oldu bizim testimiz. Gəlin baxaq. Deməli burdan gözə oxşar işarə var. Göz oxşar şərəngsinə basanda sizə şahnə tər görəcək testi elə göstərir. Deməli adınız, soyadınız belə görəcək. Uşaq bu cavabınızı girin hissəsinə ad-familiyasını yazacaq. Əng istiqrar ədədi göstərin. Burdan cavabına nişanlayacaq, sonra Çivraq 10 neçə edir? Onun nişan. Çivraq 5 neçə edir? Onun nişan nişanlayacaq. Məsələn, 3-cü boş xanasını doldurun. 3-cü boş xana indi aşağıdan mı, 3-cü yuxarıdan mı? 3-cü? Onu biraz düzgün qurmadıq sualı. Deməli, bura da yazacağıq boş xanada neçədirsə onu. Və göndər hissəsinə basıb sizə cavabı göndərəcək. Və siz əgər bunu ə, bunun Nəsa xoşdamadınızsa, əlavə bir şey eləmək istəyirsinizsə də, yenə geri qayıdıb düzənləyə bilərsiniz. Burdan ayarlara girib nələr isə düzəldə bilərsiniz. Kimlər doldura bilər, ə, bağlan, yəni mən burada əslində bağlantıya sahib olan hər kəs yanıtlaya bilər. Ə, daha uyğundur ki, yəni bu başqa sinfəyə olasanız, başqa sinifdə görə bilsin. İstəsəniz yanınızda quruluşundakı kişilər yandıra bilər. Yəni təkcə sinfdə olanlar cavab verə bilər. Bunu belə qoya bilərsiniz. Yanı seçənəklər, cavabları qəbul et, başlanğıc tarixi nəblimə. Nə? Bunlar eldə vacib şeylərdir. Yəni sadəcə olaraq test seçənəy nəticələri avtomatik olaraq göstər. Bax bu mütləq aktiv olmalıdır. Yəni uşaqlar yazandan sonra onlar neçə bal aldıqlarını özləri həmin dəqiqə görə bilirlər. Bu qapalı olanda e, test sizə gəlir. Siz ondan sonra təsdiqləyirsiniz ki, uşaqlar ballarını görsün, ondan sonra gedir, e, göstərilir. Amma bu açıq olmalıdır əsasən. E, bu qədər burdan ayrı bir şey yoxdur. Əgər sizə test e, göndərilmiş olsaydı, e, burada cavablardan görəcəyiniz çə, aha, iki uşaq, bir uşaq cavab verib. Bunun ə, bu qədəri düzgündür, bu qədəri nə bilim, nədir, onu sonradan ə, sizə geri göndəriləndə baxacaqsınız. Paylaş səsinə basırsınız. Paylaşdan ə, kopyalayırsınız linki. Başqa sinifə də ata bilərsiniz əgər kopyalasanız bu linki. Ə, yəni çıxıb linki həmin yerə qoyub kopyalayıb sinifə ə, ata bilərsiniz. Bundan əlavə də Soaltma basını. Hə, deməli burada link formasında göndərmək üçün burdan istifadə edə bilərsiniz. Şablon olaraq paylaş, bir yerdə paylaşırsınız, mesaj olaraq göndərə bilərik vəsait vəsait. Ə, və sair, və sair. ə axır nəticə biz sinifin özündə paylaşdığımıza görə burdan bir daha baxırıq. Testlərimizə düzgündür, bu hamısı düzgündür. Göndərə basırıq. Hı. Am, burada yadımdan çıxan bir qoluldu ki, burdan timsə dəyər atdığınız testin arxa fonunu dəyişə bilərsiniz. İstədiyiniz şeyi qoya bilərsiniz. Məsəl üçün ə, olsun bu. Seçdikdən sonra görürsünüz ki, timsdə arxa fon dəyişdi əmin qaydayla onda baxmaq üçün buradan baxa bilərsiniz. Timsin həmin formasını alır. Yəni ordan hansını seçsəniz, arxafın arxafın o olur, orənc olur. Və buradan əlavə paylaşdan da yenə deyirəm buradan kopyalayırsınız. Və çıxırsınız Timsdən. Ə biskitərik o məndə çıxa bilərsiniz çünki artıq Teamsdə biz yaratdıq test biri gördünüz kimi çıxanda gəlir biz hardan ki ödəbülləri vermək istəyirdik daha tapşırıq vermək istəyirdik yenə oluştur düyməsinə basırıq hmm. ha yeni testdən basanda artıq gördünüz kimi Bəx seçdiyimiz, bəxt düzəltdiyimiz Teams burada durur. Bunu da arxa fonda bunu seçmişdim. Yəni əvvəlcədən yaradırsınız formsu, sonra da yükləyirsiniz. Üstünə basırsınız, seçildi və ileri. Yüklənməyin gözləyirsiniz. Bəxt sadəcə Teamsdə və Forms-da daha doğrusu girdirdik, yaratdıq. İndi də həmin yaratdığımız o formsu test biridadıda indi üçlüyürük. Üçləyəndə də yenə eyni qayda ilə bütün şərtlərə getmək istəyirsinizsə seçin dəyişmisiniz. Bir vaxtını dəyişirsiniz ki, məsələ hansı vaxta qədər olsun, bu da olsun 22-sinə qədər ayarla. Hə, bu qədər. Göndərəcəyik. Atadan başlayırıq. İndi gördüyünüz kimi iki tapşırıq göndərdik uşaqlara. Hə, tapşırığımızın da bildiri mi gəldi ki, ə, artıq göndərildi. Bunu çıxırıq, geri qaytarırıq. Mən 4-cü sinfə, biz 4-cü sinfə göndərmişdik. Ə, bir bildirim gəldi, gördüyünüz kimi. Hı -hı. Bu mənim əvvəlcə yaratdığım tapşırığı idi, adı da tapşırıqdı elə. Sonra sizinlə birlikdə qarışıq ədədlərin toplanması səhifənə bilimlə tapşırığımızı yaratdıq. Sonra da testimizi yaratdıq. Sonra da testimizi göndərdi uşaqlara testin üstünə basanda siz sinifdəki uşaqları görürsünüz. Mən bir bir dənədir indi bunu nümunə üçün yaratmışam. Sizdə çoxlu uşaqlar olacaq. Not verilənlər də, yəni hələ heç kim yazmadığına görə, heç kim baxmadığına görə not verilənlərimdə heç kim yoxdur. Amma uşaqlar gəlib yazanda, onlar müəyyən qiymət alanda orada göstərəcəklər kim nə göstərirəcək, kim nə alır. Bu qədər demək istədim. Yəni bu gün sizlə uşaqları Mən sadəcə tapşırığı hazırlamağı və sonra test hazırlayıb göndərməyi öyrəndik. Sağ olun, diqqətinizə görə.